ölkə prezidenti işğaldan azad olunmuş ərazilərdəki hərbi hissədəki əsgərlərimizin idman zalında ağırlıq alətlərini qaldırmaqla yalnız idmana, sağlam həyata insanların maraq göstərməsini təbliğ etmədi. Həm də operativ qərargaha mesaj göndərdi ki, idman zallarını açmaq lazımdır. İnsanlar normal şəkildə idmanla məşğul olmalıdır. Prezident hər məsələ ilə bağlı fərman sərəncam verməsi ki, bəzən ifadələrlə, jestlərlə anlatmağa çalışır ki, nələri etmək vacibdir. Publika az xəbər verir ki, bu sözləri millət vəkili Fazil Mustafa sosial şəbəkə hesabında qeyd edib. Deputat iddia edib ki, bizdə çevik jurnalistika yoxa çıxmış kimidir. Olsaydı, operativ qərargahdakı səlahiyyət sahiblərindən ölkə prezidentinin idmanla bağlı verdiyi mesajı necə anladıqlarını dərhal soruşardılar. Görək prezidentin bu anlamlı davranışından doğru nəticə çıxarıb, açacaqlarmı idman zallarına? Yoxsa absurd yanaşmanı bundan sonra da davam etdirəcəklər? Qapalı idman zallarının bağlı saxlanılmasının pandemiya ilə yaxından uzaqdan əlaqəsi yoxdur. Birbaşa idraksızlıqla bağlı məsələdir. Əks halda bu qərarı indiyədək normal izahatını verərdilər. Ötən gün sosial şəbəkələrdə Azərbaycan-Ermənistan sərhədçiləri arasında mübahisənin qeydə alındığı görüntülər yayılıb. Sözü gedən hadisə Azərbaycan-Ermənistan sərhədinin Zəngilan istiqamətində baş verib. Yeni Sabah azın məlumatına görə görüntülərdə Azərbaycan Dövlət Sərhəd Xidmətinin hərbiçiləri ilə erməni hərbiçiləri arasında mübahisə yer alıb. Videoda Azərbaycan hərbiçilərinin peşəkar davranışı, sərgilədiyi təmkin və prinsipiallıq böyük rəğbətlə qarşılanıb. Videodan aydın görünür ki, yüksək hazırlıqlı Azərbaycan hərbiçiləri qarşısında duruş gətirə bilməyən düşmən zabit və əsgərləri gülünc vəziyyətə düşürlər. Bu görüntülər Azərbaycan hərbiçiləri ilə Ermənistan hərbiçiləri arasında fərqi açıq-aşkar göstərir. Qeyd edək ki, bu Ermənistan sərhədçilərinin ilk təxribatı deyil. Beləliklə, 21 aprel tarixində Azərbaycan-Ermənistan sərhədindəki Zəngilan rayonunun Seydlər kəndində yerləşən Azərbaycan Dövlət Sərhəd Xidmətinin bölmələri Ermənistan hərbiçilərinin atəşinə məruz qaldı. Daha sonra Rusiya sərhədçiləri Azərbaycan tərəfinə üst tutaraq təxribatın sərxoş vəziyyətdə olan şəxslər tərəfindən həyata keçirildiyini bildirdi. Rusiya tərəfinin müraciətini nəzərə alan Azərbaycan sərhədçiləri təmkin nümayiş etdirərək atəşə cavab verməyiblər. Daha sonra Azərbaycan Prezidenti İlham Əliyev Ermənistan tərəfinə bu cür təxribatlar təkrarlanarsa düşmənin məhv ediləcəyi barədə xəbərdarlıq bildirib. Banklar həm sahibkarlara, həm də vətəndaşlara xarici valyuta ilə bağlı iki məhdudiyyət tətbiq edir. Artıq xarici valyutanı günün birinci yarısına qədər almaq olar. Belə bir şey Azərbaycanda indiyənə qədər olmamışdır. Amma xeyli müddətdir ki, vəziyyət belədir. Milli Az bildirir ki, bunu ARD24-ün işgüzar səhər verilişini açıqlamasında iqtisadiyyatçı Əkrəm Həsanov deyib. O bildirib ki, dolların alışına da limit tətbiq edilir. Limitdən yuxarı məbləğə görə vətəndaşlar vergi ödəməlidirlər. Hesab edirəm ki, bu məhdudiyyətlər Mərkəzi Bank tərəfindən tətbiq edilir. Çünki valyuta əməliyyatı bankların gəlir mənbələrindən biridir. Onlar öz gəlir yerlərini niyə məhdudlaşdırsın? Düzdür, qanunvericilikdə və Mərkəzi Bankın normativ aktlarında bu cür məhdudiyyət yoxdur. Lakin belə nəticəyə gəlmək olar ki, burada söhbət banklara verilən hansısa qeyri-rəsmi göstərişdən gedir. Ekspert onu da qeyd edib ki, bu il dolların bahalaşması gözlənilmir. Azərbaycanın kifayət qədər valyuta ehtiyatı var. Biz ondan istifadə edərək milli valyutamızın məzənnəsini hər zaman qoruya bilərik. Digər tərəfdən isə neftin də qiyməti qalxır. Bu baxımdan dolların bahalaşması üçün əsas yoxdur.